Bakı vaxtiləri saatlarımızın 6:05 dəqiqə istədiyini göstərir. Hörmətli dinləyicilər, axşamınız xeyir olsun. Sizinlə təvfikəsiz soyda yenəcəyəm Radio İstansiyasında Talk Show start götürür. Bugünkü bizi müzakirə edəcəyimiz mövzunun əsas açılığını isə ötən həftə beynəlxalq uşaqlar günü qeyd edildi. Və biz bu günün bu günün olaraq ə, uşaq mövzuna toxunmuşuq və konkret sualımı sizə bir olacaq hörmətli dinləyicilər. Uşaqları qoruya bilirikmi? Bizim yeni gələcəyimiz olan uşaqları biz qoruya bilərik. 049 322 88 nömrəli telefona zəng vura bilərsiniz, 9102-yə isə SMS-lərinizi qəbul edir 050 51 55 abunəçiləri. E, buyurun qoşulun və təbii ki, bizim e, mövzumuza bağlı studiyamızın qonaqları da var. E, onlardan biri Uşaq Parlamentinin sədri Tahir Əliyev və Uşaq Hüquqları Klinikasının rəhbəri Nazir Quliyevdir. Salamlayıram sizi və e, tələbəsizdən başlayaraq. Hər baxın xoş olsun. Ə Tələb Uşaq Parlament Uşaq Parlamentinin sədridir. Və Tələb bu qurumun ümumi fəaliyyəti barəsində siz qısaça məlumat verin. Ümumi çox belə maraqlı adı var. Uşaq parlamenti. Yəni bu parlament nə ilə məşğuldur? Aydındır. Qısa məlumat olaraq bildirim ki, parlament layihə əsasında yaranıbdı və layihənin tərəfdarları Azərbaycan Respublikasının Milli Məclisi Azərbaycan Respublikasının Təşkilatı Nazirliyi, BMT-nin uşaq fondu olan UNICEF və lider qadınlar ictimai birliyi olubdu və parlament ə, təqdimat mərasimini 2007-ci ildə Milli Məclisdə elə onun zalında keçirdi. Bundan sonra fəaliyyətə başladı. Əsas qarşısındakı olan məsələlərdən biri elə uşaq hüquqları konvensiyasının tətbiqi məsələsi idi ki, burada uşaqların hüquqları çox geniş şəkildə etibar olunubdu və bu, bu hüquqlarla bağlı müəyyən məlumatsızlıq var idi və parlamentin fəaliyyət nəticəsində ən əsası belədir ki, bu ə... Aş bunu necə başa salacaqlar? Bu parlament uşaqlara necə bunu öyrədir və ümumiyyətlə uşaqlar bundan ne, necə xəbər tuturlar? Yəni ilk növbədə bunu bir deyək ki, parlamentin üzvləri bütün Azərbaycanı əhatə eləyirdi, Azərbaycanın bütün rayonlarını və parlamentin üzvlərinə əvvəlcədən təlimlər keçirilmişdi uşaq hüquqları ilə bağlı və bu konvensiyada təsdiq olunan hüquqlarla bağlı və Bu hüquqların əsasında, bu əsas hüquqlar, baza hüquqları, hansılar da uşaqların orada təhsillə bağlı, onların iştirakları ilə bağlı, yaşamaq hüquqları ilə bağlı və s. bu kimi hüquqlarla bağlı qarşılıqlı olaraq interaktiv şəkildə onların hansı hüquqları var və bu hüquqlardan irəlilək edər, onlar hansı addımlar ata bilərlər, hansı istəklərini reallaşdıra bilərlər. Nə qədər, nə hansı dərəcədə bu uşaqlar üçün bu nəzərdə tutulub? Nə qədər uşaqlar üçün, yəni bu başa salınıb? Belə bu deyək. belə deyək də hər bir uşaq ə, öz məktəbinin təmsil eddiyinə görə daha çox çalışıb ki öz regionda yerli səviyyədə belə deyək ki ətrafında olan uşaqları bu proses həm də zəncirvari bir ya, siz hər ə, regiona göndərir bu da hər region öz parlamentdə hər region öz təmsilçisi var və hər təmsilçi öz ətrafında mümkün olduğu qədər, yəni bacardığı qədər öz resurslarından imkan olduğu qədər ilə öz ətrafındakı uşaqlara bu hüquqlarını çatdırmağa çalışır. Deməli başda Milli Məclis kompostu. Bu Orda. <laughs> e, buyurun, e, mən indi istəyirəm hazırda e, Uşaq hüquqları klinikasının rəhbəri Nazir Quliyevlə danışaq. Nazir bəy, e, hüquqlardan danışdıq və e, bu gün əlbəttə ki, uşaq hüquqları çox e, vacib bir nüansdır bizim üçün. Hans şou hüquqları ilə bağlı vəziyyət necədir? Və ümumiyyətlə klinikada bununla bağlı nə kimi əsas problemləri siz qeyd edə bilərsiniz ki, onlarla üzləşirsiniz? Buyurun. İlk öncə dinləyicilərimizi salamlayıram və sizə də təşəkkür edirəm ki, bu mövzuyə toxunursunuz həm də dəvət etmisiniz. Və fürsətinizi istifadə edib bu gün Azərbaycanda uşaqların hansı problemləri var və nələr həll olunmalıdır və azca olsa bizim təcrübədən çıxış edərək o təklif və tövsiyələrimizi çatdıracağam ki, bu gün həm də müzakirələrimizi onun üzərində quraq. İmplə sabah bu gün Azərbaycanında uşaqların bir çox çətinlikləri var ki, mən qısaça olaraq onu sıralamaq istərdim. 15 minə yaxın uşaq bu gün müəssəələrdə yaşayır. Bu gün Azərbaycanda. Deyil, yox, internet və sosial şəbəkələrində. Aha. Bu gün Azərbaycanda uşaqlar cinsəvi fiziki zorakılığa məruz qalır. Bu gün Azərbaycanda qeyri-rəsmi məlumatlara görə 2 minə yaxın uşaq küçə həyatı keçirir. Və bu gün Azərbaycanda Çoxsa edərsə bu reyna burada rəsmiləşməyən fəqrli 40 minə yaxın uşaqlar var ki, onlar əlildilər və onlar tə, böyük hissəsi təhsilə cəlb olunmamışdır. Və bu gün Azərbaycanda uşaqlara keyfiyyətli xidmət göstərən uşaq müdafiə mexanizmi qurulmasına ehtiyac var. Yəni uşaqların bir çox çətinliklərini ki, mən sadaladım, yəni bunlar ən ümumi olan çətinliklərdir və eyni zamanda xüsusilə olaraq vurğulamaq istərdim ki, bu gün Azərbaycanda hüquq pozuntusuna yol verən uşaqlarla bağlı müxtəlif çətinliklər var. Onlardan birincisi odur ki, bəzi hallarda uşaqlar ağır cəzalara məruz qalır və bəzi hallarda hüquq pozuntusuna yol verən uşaqların alternativ tədbirlərə yönəldilməsi imkanları çox məhduddur. Yəni demək olar ki, iki variant qalır: ya uşağı həbsxanaya belə göndərmək, ya da heçara özbaşına buraxmaq. Biz bu məsələyə toxunacağıq. Hal-hazırda e, BTS Heyran İldəliyimizdə ramindir. E, Sualımızı belə də hörmətlə dinləyəcəksiz ki, uşaqları qoruya bilərikmi? 490-ə 228 zəvrmaq və 902-yə yaza bilərsiniz. Buyurun ramin, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Dəyərli qonaqlarımızı da salamlayıram. Ə, mən ə, konkret demək istərdim ki, ümumi statistika ilə həqiqətən Azərbaycanda ümumiyyətlə ə, uşaq hüquqları qorunmur. Məsəl üçün müəyyən ailələrdə uşaqlar istismar olunur. Bir ə, necə deyim, bir əmək vasitəsi kimi. Mən dəfələrlə şahid olmuşam bizim avtoservizlərdə. 10 16 yaşına çatmayan, heç yeniyetməlik dövrünü yaşamayan uşaq çox kobudcasına istismar olunur işlədilər. Halbuki onun təhsil alma dövrüdür. E, yəni o təhsil almalıdır məktəbdə. E, tam bu cür fikrimi məsəhləndirə bilərdim. Başqa cür isə deyərdim ki, ümumiyyətlə uşaqlarımız ev, evdə də, yəni ailə daxilində də e, müəyyən zorakçılığa məruz qaldılar. Yəni görək bu cəza ə recalandırma tədbirləri bu da gələcəkdə uşaqların psixologiyasına böyük təsir eləyə bilər. Ayxan da təşəkkür edirəm Ramin. Ramin həqiqətən də 2 önəmli bir məqama toxundu. Evet, Birincisi bax uşaq uşaq istismar uşaqların istismarı, uşaqların işindən istismar, istifadə. Və ümumiyyətlə mən istəyirəm xarici praktikadan yararlanı. Ümumiyyətlə uşaq işləməlidirmi? İşləyirsə hansı işləri görməlidir? Və hansı işi görəndə uşaq artıq bu istismar sayıla bilər? Bəli. Mən dinləyicimizə də təşəkkür edirəm. Çox maraqlı məqamət toxundu. Ümumiyyətlə nəyin ki mən belə deyətəm, uşaqlar başqa şəxslər tərəfindən, o, dedi, iş yerlərində istismar olurlar da, bir çox hallarda uşaqlar annəyə ailələrində istismar olunur. Və bir çox qərbli qərbə bir tendensiya var ki, hətta bizim araşdırmalar və sorğularımızda bir çox valideynlər ısrarla bildirdilər ki, uşağın işi nədir? Valdiyinə kömək etməlidir, ailədə işləməlidir. Amma siz doğulduğunuz o biz xarici təcrübədə deyirik. O bir meyarlar var ki, bax o ölçülər. Əgər onu keçiriks artıb əmək istismarıdır. Yəni və o da bir çox hallarda valideynlər hər halda onu öz bildiyi kimi başa düşür. İnsanlar öz bildiyi kimi başa düşür və eyni zamanda xatırladım ki, son bizim konstitusiya referandumda da məhsus olaraq vurğulandı ki, 15 yaşın uşaqlar aşağı uşaqların işləməsi qəti qadağandır və uşaqların heç bir halda 15 yaşın aşağı işləyə bilməzlər. Yəni istənilən işdə. İstənilən işdə 15 yaşın aşağı Azərbaycanda uşaq işləməz və 15-18 yaşlı uşaqlar hansı işlərdə çalışa bilər? Hansı hallarda biz deyə bilərik ki, onların əməyi istismar olunubdur. Və qanunvericilik bir mənalı olaraq istər Azərbaycan və beynəlxalq təcrübədə bir mənalı olaraq deyir ki, uşağın işləməsi uşağın təhsilinə, sağlamlığına, həyat tərzinə, asidə vaxtının alınmasına yönələn olmamalı. Yəni uşaq elə işləməlidir ki, o həm təhsilinə gedə bilsin, Hı -hı. həm onun sağlamlığına ziyan vurulmasın, Hı -hı. həm asidə vaxtını həyata keçirə bilsin. Normal qidalanmış. Bu nə işdir? Nə hansı iş ha, ola yəni, bilər? Yəni bu o iş ola bilər ki, hansı belə iş? əgər biz Belə qətbə təcrübədə sınad eləsə, uşaq gəldi, belə qısaca bir lor dildə deyək. Uşaq gəldi, dərslərini oxudu, dinc gəldi, biraz oynadı, başqa işlərini gördü ailənin təsərrüfatında 1-2 saat yüngül işlərə kömək edə bilər. Şəhər yeris atasının bir mağazası varsa belə dəik. Gedib yüngül işlərə kömək edə bilər ki, hı. o malı götür. Yəni yoxsa biz uşağın necə rayon yerlərində kənd təsərrüfatında, maldarlığı, heyvandarlığı, Bakıda ya tutum şəhər yerlərində hansı işlərə cəlb edirik? Yəni bunlar hamısı Bu artıq böyük baxım. Bəli, başa, yoxsa e, poz... bu əməyin ismarı. Yəni bir başa, əməyin e, talib, bax əməyin ismarıdır. Ə təlimə bax maraqlı məqam var da həqiqətən də. E, Yaxşı bax, tutaq ki, e, uşaq evdədir hı -hı. və dəordan da onun valideynləri məşğuldlər ki, bax gəl bu işi görüməyirsən. Yəni sən necə yandır? I had the boynuna da qoyurlar ki, "Bəs kim elərsən? Sən eləməyirsən də evin ailəni bir üzürsən. Sanki ona böyük kim yanaşıb." Düzdür. Böyük kim ona başqa sferadada yanaşmaq olar. E, yaxşı, bu işi gör uşaq e, doğrudan da əziyyət çəkdiyini də hiss edir ki, axı mən bu işi görməməliyəm. Mənim təhdidlərəm qalır, lakin ona başa. Uşaq nə etməlidir? Uşaq hara getməlidir, müraciət etməlidir. İndi biz toxunacağıq sonra uşaq məhkəməsi deyilənən qurumun yaradılıb yaradılmamasına nə dərəcədə hə. ehtiyac var. Buyurun. Eləsiz bizim düşüncəyimizə belə bir formalaşır ki, uşağın istər istəməz, əgər ə, qanun, belə deyək, hüquq mühafizə orqanlarına müraciət eləməsi, xüsusilə də öz valideynlərinə şikayət xarakterli. Hərəkətə bir şey çox nadirdir alarda. <laughs> yəni şey, ki, bu hər halda düzgün qiymətləndirilmir cəmiyyətimiz tərəfindən. Yalnız üzr istəm zorlama hallarında belə bir bəzən olanda hə liderlər hə axır hə. cinayətlərini hə nəsa bir şikayət olmuş. Yəni bu bizim düşüncəmizdən irəli gəlir. Əslində biz bunu daha sivilionla belə həll edə bilərik ki, valideynlər öz düşüncələrində inqilab eləməəldilər və onlar öz övladlarını şəxsi mülkiyyəti kimi deyil, onlar onu azad böyütməyə daha çox üstünlük verməəldilər və onların e, burada ən böyük problem nə də yaranır. Uşaqlar hüquqlarını bilisə belə, valideynlər onların hüquqlarını bilmir və burada hüquq fonudusu artıq valideynlər tərəfindən həyatı keçirilir. Yəni bu problem var. Və ə, əslində qanunla yenə yəni ki ə, açıq şəkildə uşaqlar müraciət edə bilər, yəni hüquq mühafizə orqanlarının onların hüquqlarının pozulmasına görə. Amma yenə yəni də nəzərinizə çatdıram ki, bir də yəni bu düzgün qiymət. Bəs riş parlamentinin sədrliyi, valideyn uşağın hansı mənada həyatına müdaxilə eləyə bilər? Uşaq deyəndə biz kimdə nəzərdə tuturuq? 15 15-18. 18 yaşda hə, kimi olan bir uşaqdır de, edəcəyimiz şəxsin, yəni ə, hə, nə mənada müdaxilə eləyə bilər? Nəsə? Müdaxilə etmək deməyəm, bu daha çox bu sözü istiqamətləndirmək kimi desək daha uyğuncuğa. Yəni valideyn övladını istiqamətləndirməlidir. Onu belə deyək ki, e, düzgün istiqamətlə, yəni sağlam həyat tərzində mütləq olmalıdır. Yəni istərsə elə dövrlər olur ki, uşağda bu zaman yəni müəyyən e, yayıntılar ola bilər. Hı -hı. Bu zaman valideynin ən böyük belədir ki, vəzifəsi və hüququ budur ki, bu valideynin uşağı tərbiyələndirməlidir, onu istiqamətləndirməlidir. Onun e, جامعه tərəfindən əgər qarşılan biləcək hər ansa bir belə deyək ki təhlükə varsa müəyyən mənada onun da qarşısını valideyn almalıdır almalıdı amma ala bilmir məsələ budur. Yəni bizincə burda bir məqam adı toğumaq no. istəyirəm. Yəni bu tutarmaq uşaqlara qarşı zoracılıqda valideynlər tərəfindən uşağın əməyinə simarıdır. Mm -hmm. Yəni bizdə çox təəssüf ki, o müraciət etmə mexanizmi çox zəifdir. Və mən də tələb etdim ki, uşaqla fikirləşirik ki, biz necə öz valideynlərimizə müraciət edə bilərik? İkinci burda əsas çətinlik ondan ibarət ki, hazırda bizdə bir mexanizmlər yoxdur ki, uşaq müdafiə mexanizmi və alternativ sosial reabilitasiya imkanları yoxdur ki, gəlin belə bir vəziyyəti təsəvvür edək ki, uşağın əməyi simar olunudu və zoracılıq da squaldı. Valdənin şikayət edir. Bu anda nə olmalıdır? Valdeyin ya müvəqqəti valdeyin hüququ məhdudlaşdırılır, ya valdeyin hüququna məhrəm olur. Bəlkə də ağır bir haldırsa. Uşağa göndərəcək. Yəni bir reabilitasiya imkanımız yoxdur. Hətta belə halda, məsələn, bizdə bəzən işlər olur ki, tam belə hallar olur ki, uşaq ailədən uzaqlaşmalıdır ə imkan yoxdur. Uşaq yenə zorakçılığa edildiyi ailədə qalır. Yenə, ə, yəni o, biz hə. xarici ölkələrdə, bir çox ölkələri, məsələn, o biz olduğumuz təcrübə ölkələrində, orada alternativ reabilitasiya mərkəzləri var ki, valideyn belə edərkən, uşaq dərhal müəyyən müddət, artıq orada məhkəmələrin qərarı ilə və ya xidmətlərin qərarı ilə müraciət olunur. Uşaq 10 günlük, 20 günlük, 1 aylıq ailədən uzaqlaşdırılır. Artıq bizdə o imkan olmadığı üçün və biz hətta uşaq müraciət eləsin, şikayət etdi ay. Bunlar hamısı peşəkar qadıdır, uşağın vəkili olur, mən yuxarı. Bəli, bəli, uşağın vəkili, sosial işçilər olur, psixoloqlar olur, xidmətlər olur ki, uşağın hərgünlük ya fəaliyyətini qiymətləndirsin, uşağın fərdi inkişaf planı olsun ki, bu 3 ay ailə qayda biləcək. Bu artıq şəxsiyyətdir, uşaq deyil. Bəli, deyir, şəxsiyyətdir pomaşı. və indi bir də eyni zamanda mən fikirləşirəm ki, valideynlər həm uşaqları istiqamətləndirməklə yanaşı, eyni zamanda yaxşı mənada uşağın həyatına müdaxilə etməlidirlər. Çünki uşağın hüquqlarının qorunması, həyatda inkişafı valideynlərin borcudur. Və elə hallar olur ki, məsəl orada artıq valideyn öz valideynə məsuliyyətini dərk edə bilmirsə, artıq orada dövlətin müdaxiləsi ehtiyacı yaranır və dövlət müdaxiləsi üçün o mexanizmlər olmalıdır. Hal-hazırda bir ə, SMS var, yəni var salam. Bəli, qoruyuruq. Amma dırnaq arasında Hı. yazıblar uşaqlarının yuqlarını. Bağçalarımızda və məktəblərdə dolanan uşaqlar, pulsuzluqdan heç məktəbə getməyən uşaqlar, yuqları pozulan uşaqlar, küçələrdə məcburi dilənçilik edən körpələr, baxın görün, nə şey gözəl qoruyuruq. Budur bizim gələcəyimiz soruşur. Dinləyicimiz çox ağıllı. Toxunaçı yox. Öy bilirəm. Toxunaçı qısa reklam arasından sonra reaksiyanı eşidəcəksiniz, hörmətli izləyicilər, bizimlə qalın. Nergis ticarət mərkəzi. Ağış görüşün doğrudur. Wireless GM Music EP. Hörmətli nəzər toplusuumuz davam edir. Sizinlə təvfikdir və mənim qonaqlarım hal-hazırda bitim qonaqlarımız Uşaq parlamenti tədirt halihəliyi və uşaq ə, hüquqları klinikasının rəhbəri Nazir Quliyevdir. Nazir bəy nə isə demək istəyir, səhifətimizi elə dinləməyiniz istəmişsiz çox böyük təsirli oldu. Mən ona deyim ki, baxı, doğrudan o bir yaralı yerə toxundu. Hmm. Uşaq bağçalarının vəziyyəti ilə bağlı, yəni uşaq bağçalarının vəziyyətini çox danışmağa saatlarla, çünki bizim bununla bağlı böyük bir araşdırmamız, monitorinqimiz var. Sadəcə indi vaxt da az, çox toxunub bir məqama toxunmaq istərdim ki, bu gün qışdır, artıq uşaqlarla bağlı. Bax, bu gün mən bağçıda bir uşaq, bir neçə uşaq bağçılarında istili sisteminin verilməməsi nə var? İndi bu vərəqi də görərsiniz ki, mən buradan başlamışam. Bir çox instansiyalar açıq nömrə ötür-ötür oyunu. Və bunu da nümunə üçün gətirdim. Bəs o nədir? Yasamal rayonu arasında bir neçə uşaq bağçəsi. Bu gün mən səhər özüm olmuşam orada. Artıq orada istili sistemi yoxdu. Təsəvvür edin ki, qaz yox, deməli işıq sistemi dözmür işə peçləri və e, o quş istili sistemi qoşulmur. Ataplenə bir dedi qoşulmur. Hmm. Və uşaqlar soyuq halda nəyinə məhdil uşaqlar. Bu və bu birindəmi e, siz məşəqələndirirsiniz? Yalnız birində aşgər etdim getim və bir neçəsində və deyildik ətrafda da belədir. Və mən bir neçə idarəyə başladım ki, zəng edim və təsəvvür edim. Yəni siz yəqin ki görürsünüz və bunu özüm nümunə üçün gətirdim ki, bax nömrə ötürür, ötür, -ötür oynub, təsəvvür edəndə kələ gedə-gedə. Yəni həmsəfət də maraqlı oldu ki, birində mənə dedilər ki, soruşum ki, istilik sistemi necədir, falan sayla baxdılar. Çox halda 15-indən biz qoşulmuşuq, normal istilik gedir. Və mən dedim ki, axı mən bir saatına qədər oradan gəlmişəm. Yəni bu çox yaralı yerdir. Tə yolların tikilməsi e, ayrılan pulun müəyyən hissəsi bax elə ayrılsa, həqiqətən də en gələcəyimizi düşünürük ən azından da. O da gələcəyimiz başa Bunlar da bizim faktiki canlı gələcəyimiz. Zəvr halası da Adil. Adil salam əleykum. Adil. Alo. Axşamınız xeyir olsun. Buyurun eşidir sizi Adil. Axşamınız xeyir. Alim, alim Rəzayev. Alim, hə, buyurun. Mən e, Nazlı e, nazir və ve sual vermək istəyirəm ki, Azərbaycanda uşaq ombudsmanları e, yaradılacaq mı? Ya, yani, niyə yaradılmır, niyə bu işləngir, belə bir... Uşaq neyi? Yani, Uşak ombudsmanı. Ombudsmanı aha. Aydın oldu, aydın oldu. Teşekkür ederim. Ee, uşak ombudsmanı. İhtiyaç var mı bugün Nazır dövrələr belədə də çoxsaylı yerli və beynəlxalq tədbirlərdə olduq və hər zaman belə fikir səsləndik. Əgər mühasir dövrdə uşaqların bu qədər dəyəri hüquqları pozulur, bu qədər problemlər, yəni biz nəy görməliyik və hansı strukturlar olmalıdır? Biz nələrdə etməliyik? Azərbaycanda toxunduğumuz uşaq məhkəmələri Bəli, ə, məsələn, bu gün bu suallardan da birinin cavabı bax uşaq amcumanıdır. Məsələn, çünki dünyanın bir çox ölkələrində artıq bəlkə də uzun illər formalaşmış ambuş uşaq, ümumiyyətlə ambuşman institutu çox güclü və keyfiyyətli bir strukturdur ki, insanların pozulmuş uşaqların bərpə olunmasına, insanlara kömək məqsədi ilə və bu uşaq ambuçmanında bu məsələlərdən biridir və hazırda Azərbaycan da gündəmdə olan, belə müzakirə mövzusu olan məsələlərdən biridir və məsələn biz bununla da bağlı tövsiyələrimizi hazırlamışıq və hesab edirik ki, Azərbaycanda mövcud ambuçman institutunun nəzdində ayrıca olaraq uşaq hüquqları üzrə ambuçmanın formalaşması həyata keçirilə bilər. Yəni bu ardasa ambuudsmanın müavini və qanunla təsbit olunan, parlamentdə təsdiq olunan bir struktur olmalıdır ki, və bu strukturun da müstəqil hesabat vermə, parlament qarşısında hesabat verməsi olmalıdır. Və eyni zamanda bu axanlarda Bakıda keçirilən konfransda BMT-nin uşaq hüquqları komitəsinin sabiq sədri xüsusən vurğuladı ki, və orada ən böyük fikirləri demə olardı ki, vurğuladı ki, məs Azərbaycanda yaradılacaq ambuudsman da bu işi həyata keçirməliydi. Çünki uşaqlarla bağlı vəziyyətin qiymətləndirilməsi, monitorinq, dərhal müvafiq qurumlara müraciət bu birbaşa ambusman eşidici və hesab edirəm ki, bizim o dinləyicimizin sualına uyğun olaraq yaxın zamanda biz yəqin ki, Azərbaycanda insan hüquqları müvəkkilinin ustunluğunda ambusman və işlək mexanizm və maliyyəçi olan ambusmanın fəaliyyətini görə biləcəyik. Müxtəlif xüsusi vurğuladıq, bax işlək mexanizmə malik olan. E, Təlim, siz bəqədələriniz uşaq parlamentində hər bir bölgədən olan uşaqlar sizə orada təmsil olunur. E, Bəsdirin bölgələrdəki uşaqların vəziyyəti, yenə yəni, uşaqlarda, ə, uşaqların hüquqları və s. Bax bu tipilər, yəni nə kimi fərqləri var, nə kimi oxşarlıqlar var, hansı problemlər var? Biz çox düzgün vurğuladınız. Yəni bölgədən bölgəyə uşaqların problemləri dəyişir. Məsələn, mən indi diqqət çəkim Cənub bölgəsindən daha çox. Cənub bölgəsində bu günlər uşaqların rastlaşdığı ən böyük problemlərdən biri erkən ingah məsələsidir ki, bu onların belə deyək ki, uşaqların əllərini alması yanaşır. Gələcəyə onların birbaşa olaraq təhsil hüquqlarını buzur. Yəni erkən yaşda. Bu çox aktualdır. Həmişə bizdə cənab bölgəsində belə olur, hə. Orda. Yəni müəyyən ərazidə şimal bölgəsində bu <laughs> vasər sərhəd bölgələrində var bu məsələ. Və bu uşaqlar belə deyək ki, erkən yaşlardan artıq təhsildən kənardlaşırlar, kənarda qalırlar və onların belə deyək ki, erkən yaşlarında ümumiyyətlə həyatı belə deyək ki, tam olaraq dərk etmədən ailə ailə sahibi olmağı və belə deyək ki, bu insanı, bu uşaqların dünyaya uşaq gətirməkləri belə hərdən belə deyir ki, çox bu uşaqların da daha doğrusu 18 yaşın altında qalıb. Yaxşı, məsələ bunadır ki, axı onlar ümumiyyətlə e, bizim uşaqlarda gəlin yəni bununla razılaşaq ki, valideynin olsun, istərsə ondan özünlə böyüyü olsun, e, bir qədər mən bəlkə də mental düşüncədən irəli gələn bir şeydir ki, yana yəni, cavab qaytarmamaq, üç yuqlarını tələb etməmək. E, bu kimi fərdişlər yoxdur demək olar. Yaxşı, biz... bəs bu problemi necə həll edəcəyik? Ne, necə? Bu çox önəmli bir məqamdır. Yəni bizsiz ümumiyyətlə bu belə də Azərbaycan da son dövrlər ən narahatici məsələlərdən biridir. də ayrıcılara bir çox beynəlxalq təşkilatlar ailə qadın şura dövlət komitəsi bununla bağlı ayrıcı araşdırma da olmuşdu. Hətta bunu artıq belə də deyə son dövrlər erkən nigahları yox, uşaq nigahları deyə adlandırırlar. Çünki bu məs uşaqların nigahıdır. Artıq erkən nigahlıqdan keçib. Yəni burada da bir çox məqamlara mən onlara toxunmaq istərdim. Yəni bəro siz dediyiniz, məsələn, mən hal-hazırda Azərbaycan qanunvericiliyi üçün araşdırma iş aparıram. Müxtəlif qanunvericiliyə, bax bu, beynəlxalq təşkilatların bir sifarişi və dövlət qurumları tərəfindən və çoxlu səviyyədə qanunlara əlavə dəyişikliklər hazırlayacam və orada da sırf biri bu erkən nigahlarla bağlı hazırlayaram. Məsələn, hesab edirəm ki, bizdə valideyn hüququndan məhrum etmə məsələsində bax bu, uşaqların məcbur ələ verilməsi məsələsini qoya bilərik. Yəni valideyn əgər uşağı məcbur ələ verirsə, bu valideyn hüququndan məhrum etmək üçün əsas olmalıdır. Çünki Bir çox təcrübə də göstərir ki, uşaq nikahları, uşaqların tibbi, hüquqi və digər problemlərin yaranmasının səbəbidir. Evet. Çünki hətta onun özü uşaqdır və onun dünyaya gətirdiyi uşağın səhiyyəti üçün problemlər yaradır. Eyni zamanda bizim rastlaşdığımız əsas çətinliklər erkən ailə quran uşaqların bir çoxu gələcəkdə boşanma zamanı alimentdi, mülkiyyətdir, uşaqların saxlanmasının bağlı çoxlu sərt çətinliklər üzləşirlər. Və əsas çətinliklərdən də biri gəlin görək 13-14 yaşlı qız 30-31 yaşlı insanla ailə qurur, düşüncə tərzi, ailəni uşağın böyüdürməsi, dünya, yəni bunlar hamısı çox çətinliklər yaradır. Və ona görə hesab edirəm ki, bax qanunvericilikdə birinci o dəyişir. İkinci, hazırda bizim qanunvericiliyimiz cinayət məcəlləsi deyir ki, 14 yaşından aşağı şəxslə hətta əxlaqsız hərəkətlər cinayət məsuliyyəti yaradır. 14 ondan aşağısınızsa hətta könül razılığının cinsi əlaqə qurma cinayət məsuliyyəti yaradır. Yəni biz bu maddələrə istinad edərək çoxlu sayda belə əməli edən nə insanların cinayət məsuliyyətinə yaradılması hallar yarana bilər ki, yəni ola bəsən könüllü ailə qurmaq niyyəti olub amma yəni bu artıq belə də normal ailə mühiti deyil. Bunun və bunun qarşısında və ikinci xüsusən burada hesab edirəm ki, biz o dini tərəfə də biz biraz baxmalıyıq ki, bir çox hallarda insanlar hesab edirlər ki, dini kəbin artıq onlarda varsa, bunlar ailə qura bilərlər. Yəni biz unitar dövlətə, biz demokratik belə də yönümlü bir dövlət. Yəni yani biz bu kəndöz zonası kimi şəklidir. Yəni onlarda təbii ki 18 yaş tamam olmuyor, olmamış. Yəni bu rəsmi nigah deyildik yerinə. Yəni yani, yani, kəbinlə. Bəlkə ona görə biz xüsusi olaraq hesab edirəm ki artıq o hüquqi və dini cəhətlərlə insanların geniş maarifləndirilməsinə ehtiyac olmalıdır və insanlar məs artıq o sadəcə bu gün övladımı ailə qurmağa yönəldim, bu mənim qazancımdı, tez ailə qurdu. Yox, onun bir fəsadını düşünsünlər ki, bu gələcək üçün hansı fəsadlar verir və o ailədə böyüyən uşaq, dünyaya gələn uşağın hansı çətinlikləri var və yenə də deyirəm o çoxlu sayda gündəlik bizim fəaliyyətimizə mərasətləşdirirəm ki, bu nigah pozarkən o gənc qızların təsəvvür edin ki, 17-18 yaşında qucağında iki uşağa gəlir. Artıq o həyat itmiş bir insana çevrilirlər təsəvvür edin. Və təbii ki, bütün bunda e, yeni səbəbkar, əsas səbəbkar valideynlərdir. Bəli, valideyn. Və belə bir maraqlı SMS gəlib hal-hazırda, bəlkə e, uşaqların valideynlərinin hüquqlarını qoruyaq. Mən uşaq vaxtı qoyunda otarmışam, ərik də demişəm, ailəyə kömək etmək kul əməyi deyil. Yəzb dinləyicimiz 902 SMS nömrəsinə bax belə uşaqları qoruya bilərikmi? 902-yə yaza bilərsiniz vəsəyə yura bilərsiniz. 093 22 58-ə Aytən kim aytən. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Mənim Nazir müəllimə sualım var idi ki, yetkinlik yaşına çatmayanlarla bağlı komissiyaların fəaliyyəti niyə zəifdir? Digər bir sualım da var idi ki, cinayət törətmiş uşaqların məhkəmədə müdafiəsi üçün dövlətin təyin etdiyi vəkillər effektiv müdafiə müdafiə etmirlər. Bunun səbəbi nədir? 5-ci sualla aydın oldumu sizə? Bəli, bir, komisya. 2-ci də. Buyurun. Ümumiyyətlə yenə bu yaralı yerlərdən biridir. Bizim ümumiyyətlə 2004-cü ildən BMT-nin uşaq hüquqları komitəsindən biz alternativ hesabat hazırlayırıq və 2000 artıq 5-ci ildə biz hesabatı təqdim etdik. 2009-cu ildə bu il də hazırlayırıq. Qeyri-hökumət təşkilatları olaraq müxtəlif qurumlar və həmin 2005-ci ildən sonra Azərbaycana 41 təklif və tövsiyə göndərilmişdi sırf uşaqlarla bağlı BMT-nin uşaq hüquqları komitəsindən. Hı -hı. Və onlardan da biri xüsusilə bax bu uşaq uşaqların bağlı işlərinin icra heyətinin nəzdində olan komissiyanın fəaliyyəti ilə bağlıdır və biri isə bu dövlət tərəfindən təyin olunan vəkilərlə bağlıdır. Ümumiyyətlə hal-hazırda bizim araşdırmalarımız göstərir ki, icra heyətlərinin nəzdində olan o yetkinləşmətmənin işləri və hüquqların müdafiə komissiyaları onlar bu gün real və effektiv fəaliyyətə malik deyillər. Ola bilsin ki, ağansı bir neçə isə o komissiyalar mövcuddur. Yaxşı işləsin. Amma o da komissiyanın rəhbərlərinin fərdi keyfiyyətlərinə asılıdır ki, hansısa bir rayonda icra hakim müavini yaxşı işini sevir, biz çalışqandır. Yəni bir növlə sistem yoxdur. Hı. Və ona görə də bu sistemin olmadığı üçün bir çox hallarda problemlər yaranır və uşaqların zorakılığa məruz qalması, uşaqlar ailə mühitindən ayırılmir, uşaqların əməyinin istismarı. Çünki biz bəyət dedik, əgər o xidmətlər olsa, o görsə ki bu ailədə valideyn uşağın əməyini istismar eləyir, dərhal artıq dövlətin adından məhkəməyə müraciət edə bilər. Uşağın heç özünü gözləmədən, uşaq buna bax müraciət edəcək, etməyəcək. Və üstə uşaq zorakılığa məruz qalırsa, onunla bağlı müraciət edə bilər. Və biz nə təklif edirik? Biz hesab edirik ki, o komissiyaların fəaliyyətinin gücləndirilməsində böyük təsiri var. Gəl yəni, hesab edək ki, bir rayonda orta hesabla 20-22 min uşaq varsa, komissiyanın 2 üzvü var. Məsul şəxs və psixoloq. Hətt ən yaxşı halda 2 nəfərin 20 minə xidmət etməsi qeyr mümkündür. Ona görə də biz hesab edirik ki, bir çox ölkələrin təcrübəsi ilə Böyük Britaniya və Avropanın bir çox ölkələrində bu təcrübə var ki, uşaq müdafiə xidmətləri və adı departament olsun, adına olsun belə mərkəzlər yaradılır. Rayonda əhalinin sayına uyğun olaraq 9-11, 11-13 nəfər. Orda yəni psixoloqlar olur, sosial işçilər olur. Yəni eyni zamanda ayrıca dövlət tərəfindən müxtəlif sosial sifariş əsasında xidmətlər yaranır. Yəni əgər bu risk qrupuna daxil olan ailələrin siyahısı olur. Məsələn, bilirlər ki, bu ailədə münaqişə varsa, deməli nəzəmansa bu ailədə uşaq sonrakıla məruz qala bilər. Həmin xidmətlər mütəmadi reylər keçirir. Məsələn, bilirlər ki, bu ailədə uşağın əməyin istismarına bağlı siqnallar varsa, reylər keçirirlər. Bənim yəni, bu ham dövlət e, tərəfindən hazırlanmış, yəni xüsusi xidmətlərdir, də, həm də ki qeyri hökumət təşkilatlarının, dövlət tərəfindən lisenziya verilmiş xidmətlərdir Hı. ki, onu qeyri hökumət təşkilatlarda həyata keçirirlər, dövlət bunun maliyyədə, Hı. yəni lisenziya almış xidmətlərdir və dövlətin yaratdığı strukturlar. Yəni orda bizdə hal-hazırda vəziyyət necədir? Bu icra hakimiyyəti komissiyalarında 9-11 nəfər üzü var. Bunu yalnız 2 nəfəri qeyd etdim ki, əmək haqqı alır, onun 9 nəfəri isə ictimai əsaslarla fəaliyyət göstərir. Hansı rayonda səhiyyə, təhsil şöbəsinin nümayəndələri və ya rəhbərləri ictimai əsaslarla halət göstərir. Bir neçə ismarıçı var, yazırlar ki, hı. salam, ailə məcburiyyəti ilə 16 yaşlı qızı sevmədiyinə ərə verirlər. Daha sonra xəyanət olur. Sizcə bunda kim günahkardır? Ailə, ailə yoxsa övlad? Ailə, ailə, birmənalı ailə. Hələ uşağı belə deyildi, bu mənada dəyişiklik eləməyəydi. Siz, yəni, yəni ha, hə, aydın da hansı uşaqları e, sual e, olaraq soruşurlar? Kiçidə e, şüşə silən uşaqlarımı qoruyuruq, təkər qaraldan uşaqlarımı, budurmu bizim gələcəyimiz? E, yazaraq soruşur dinləyicimiz. Ümumiyyətlə joq pesimistlər hər kəsə məstəqəlməyədir. Salamu alaykum. Bu gün uşaqların əsas problemlərindən biri kiçik yaşlarında siqaretə quruşmasıdır. Bunun qarşısını necə almaq olar? Bax bu ə, suala təhsilsiz necə təklif edərdiniz? Bir uşaq parlamentinin sədri olaraq bu çox ciddi problemdir. Yəni siqaret və ümumiyyətlə digər zərərli vərdişlər. Bununla bağlı biz ə, ən çox təklif etdiyimiz məqam bundan ibarət ki, istərsəniz təbliğat işi bu işdə çox güclü olmalıdır və bu baxımdan kiçiklərinin üzərinə çox ciddi məsuliyyət düşür və ictimai görünür o özüsinə o siqaretin üstündə yazılan kiçikə çəkmək sağlamlığa ziyanıdır e, kəlməsi heç heç kifayət eləmir. Başqa e, məqamlar lazımdır. Həzrlərdə onun gülümsəyərək deyirlər. Amma əslində belə deyək ki, ki Nərdə belə deyək ki, ictimai reklam çarxları gəlsə, bu çox yaxşı olar. Və bununla yanaşı bir məqam da var ki, bunu da mütləq qeyd etməliyik. Bu günləri efirlərimizdə gündüz vaxtları müxtəlif filmlər və yaxud da ki, müxtəlif e, insanları göstərirlər və onların əllərində əgər bu gün biz siqaret görürüksə, bu istərsə deməs, bəlkə də istənilməsən, siqaretin reklamına səbəb olur. Və bu baxımdan uşaqlar da istərsə deməs bunu qəbul edir. Bu baxımdan hər hansı bir e, texniki vasitələrlə bu görüntülərin məhdudlaşdırılması və bu da cəmiyyətə bir mesaj olar ki, siqaret çəkmək həqiqətən də bu heçsə yaxşı bir hal deyil. Bununla yanaşı məktəblərdə çox ciddi maarifləndirmə işləri aparılmalıdır. Burada təbii ki Səhiyyə Nazirliyi ilə Təhsildə Nazirliyin boyundna çox böyük bir məsuliyyət düşür. Və Ümumdə başqa bir bir təklifimiz də var idi ki, bu həm siqaret, həm digər, yəni ə, zərərli belə deyək, görüntülərin qarşısını almaqdan ötürü sevədə hər hansı verliş getməmişdən əvvəl mə, ə, belə deyək ki, xəbərdarlıq xəbərdarlıq nişanları mütləq olmalıdır ki, bu uşaqların psixologiyasına mənfi təsir edə biləcəyi hər hansısa bir ə, amil varsa, əvvəlcədən bu məlumatlandırılmalıdır. Ha, nəzərdirs verlişin əvvəlində qeyd ediriz. 40.000-ə yaxın uşaqlar bizdə var ki, ansı ki onlar əlildir və təhsildən kənarddılar. Amma siz qeyd eləməlisiniz, nə qədər uşaq bizdə bu gün uşaq cinayətkar uşaqları var. Hansı ki bu gün Bələdiyyədə özləri hüquq pozuntusu ilə məşğul ola bilirlər, yəni bu poşa gəlməz vaxtlara əl atırlar. Nə qədər bilir uşaqlarımız var? Deməli, artıq Daxili İşlər Nazirliyinin rəsmi məlumatlarına görə il ərzində 4500, 4600 yaxın hüquq pozuntusu qeyd olunur. Uşaqlar tərəfindən olunan hüquq pozuntuları ilə bağlı. Yəni bunlar xətaylar da, cinayətlər xətabi yerdə, itfaiyyədə hamısı. Rəsmi qeyd, qeyd olunan hüquq pozuntusu. Hal-hazırda deməli bizdə uşaq tərbiyə, yəni uşaq həbsxanası dediyimiz müəssisə, uşaq tərbiyə müəssisəsində səhv etməsə 48-49 uşaq var. Və eyni zamanda bizdə 2 Kubada və Amardəkanda yəlişən xüsusi məsələlərdir ki, onlara da məsyyuq pozuntusuna görə olan uşaqlar göndərilir. Hətta onların da hə, orta hesabına 20-25 də hər birində olmaqla, yəni, ümumi götürəndə 100-ə yaxın uşaqlar hal-hazırda bizdə büyük pozuntusu ilə bağlı məsələlərdədir. Yəni və bu yaxınlarda hı? mən e, belə bir faktı yenə eşitdim. Yəni, e, yəni ümumiyyətlə tez-tez baş verir. E, hansısa yerə bomba qoyulması ilə bağlı hı. məlumatlar Daxili İşlər Nazirliyinə, e, nazirliyinə yalan məlumat verən uşaqlar var. Bax, e, o uşaqları necə cəzalandıram? <laughs> sizə <laughs> deyim, deməli Uh -huh. bizdə bir qrup formalaşıb bu Ambucman Daxili İşlər Nazirliyi və biz tərəfindən uh -huh. sırf və bomba qoyan uşaqların işi ilə bağlı biz araşdırma aparırıq və qrup bizə təbii ki bu yalan bomba hə? xəbəridir. Hə, deməli burada problem nədir? Yəni təzə 14-15 yaxın belə uşaqlar var ki, onlar bomba qoyulması ilə bağlı məlumat veriblər və hətta onların elə bir görüşündə söhbət edirdim. Yəni çox adı, az yaşlı uşaqlar, 7-8 yaşlı uşaqlar var ki, onlara hətta ağır cəzaların verilməsi haqqında düşünülürdü və biz neçə vaxt vaxtımız sərf etdik ona və 2 uh -huh. gün öncə artıq qərar ala bildik ki, uşaqlar görə. Yəni problem nədən ibarətdir? Problem ondan ibarətdir ki, uşaqların bir Çox bu hüquq məsələtin dərk etmir. Yəni böyük dedi, qonşu dedi, uşaq dedi, götür, 102 xidmətinə zəng elə, denən bomba qoyulana. Yəni bu onu göstərir ki, biz deməli uşaqlarla olan hüquqi məsələtin artdıran işlər aparmalıyıq. Hər ikənavezlinin özündə necə nizamlandırır bu? Tox 7-8 yaşlı uşaqlara belə yəni, bir şey verməsi. Biz, biz Azərbaycan Respublikasının Cinayət Məcəlləsinə əsasən 14 yaşına çatmayan uşaqlar cinayət məsuliyyətindən cəlb oluna bilməz. Heç istənilən e, aldılar. E, e, i̇stənilən aldı. aldı. Yəni bu istənilən istənilən cinayətə görə cinayət məsuliyyətinə cəlb oluna bilməz. Yəni bu 14 yaş cinayətə. Yəni məsuliyyət... bu doğrudur. Mu? deməli bu çox qorxucu məsələn uşaqlar vaxtırd 10 yaşında, 11 yaşında, 12 yaşında. Bəlkə də doğrudur, real Azərbaycan cəmiyyəti üçün belə pis yaş deyil. Yəni məsələn bir cəhət İtaliyada məsən 10 yaşlımasına səhv etməsən. Bu adam el ki bizdə uşaqlar keç böyüyür. Yox, yəni bizim də həm burada problem ondan ibarətdir ki, biz yəni, həm cəmiyyətin özündə, həm uşaqlarda bir düşüncə var ki, deməli 14 yaşına qədər bir cinayət məsələsindən cəlb olunmuruqsa, hə biz hər şeyi edə bilərik, asarığı kəsərik, bomba. Yəni bu Bəlkə azaldılsa bəl mı yaşda insanda? O da belə ola bilər ki, mümkün variantlardan biridir. Yəni əgər cinayət o faktların sayı çoxaldıq o gündə bomba qoyulmasın məsələn bir növ onu gündəmə gətirdik ki yəni uşaqlar bəlkə məsuliyyət hiss etsin və eyni zamanda uşaqların arasında məsələn hüquqi məsuliyyət işini gücləndirməsin yetirəcək. Məsələn biz may iyun ayında belə bir proqram həyata keçirdik rəmzi məhkəmə prosesləri. Məsələn, biz müxtəlif orta məktəblərdə gedirdik. Rəmzi hakim, prokuror, cinayət törədən uşaq, nə mü, təxminən məhkəmə. Yəni bir rəmzi proses qururduq. 6-7 saat. Yəni müxtəlif hüquq pozunğ, oğurluqdur, bax dediyiniz məsələlərdir. Uşaqların gözünün qarşısında əyani canlandırırdı və sonunda bir tutum hökm oxunurdu ki, məsələn, bu əmələ görə tutum bu qədər azadlıqdan məhrum etmə. Və sonra artıq uşaqlar deyirdi, "Hə, ordan belə məsələlər var." Yəni uşaqların bir çoxu Maarifləndirmə işləri görürsə. Bəli, maarifləndirmə. İndi 14 um, yaş dedik biz, hə? 14 yaşdan yuxarı hesab eləyirəm 14-18 yaşlı uşağın hər -ER hansı böyük pozmos etməsi onun artıq cəzalandırılmasına səbəb olur. Eləmi? Elə, elə cinayətlər var ki, 14-16 yaşa qədər, elə cinayətlər var ki, 16-18 yaşda. Bax, hesab edək ki, 14 yaşlı ə, uşağın, Bə. 15 yaşlı uşağın adam öldürməsindən 17 yaşlı uşağın adam öldürməsi arasında məsuliyyət baxımından hansı fərqlər var? Var. Yəni o cəzanın təyin olunmasında var ki, yaşının azdan o hər ikisi ondan artıq cinayət törətmə imkanı verir yaşlıdır. Yəni onlar artıq cəza çəkməyə uşaqlar üçün ayrı ayrılan cəza çəkmə müəssisələrinə də göndərilə bilər. Göndərilə bilər. Bəs indi burada bir məkan var. E o uşaq həbsxanalarında ə, müxtəlif xarakterli cinayətlərin ə, müxtəlif xarakterli cinayətlərin ə, belə deyək cəz, ki cəz, cəzasını çəkən uşaqlar mı cəmləşir yoxsa ə, eyni orada fərqlər qoyulurmu Məsələn bax bu belə ki kimisə ölü, adam öldürüb uşaq hansısa 17 yaşlı uşaq adam öldürüb amma biri isə desə bir bilək ki yüngül bir bomba qoyma xəbəri ilə bağlı nəsə bir şey deyib yalan xuliqanlıq eləyib nəsə buna oxşar bir şey və orada orada qalır indi siz təsəvvür edin uşaq psixologiyası hansı ki tam yetişməyib və ə adam öldürən uşağın psixologiyası ilə və bir qədər yüngül bir xəta, hamsa bir səhvinə görə cəza çəkən uşağın psixologiyası arasında fərq və onların bir-birinə qarşılıqlı təsiri. Bunu nə dərəcədə bax? Bu düzgündür. Düzgün, <laughs> Mənim <bir yedin gülüyor> zamanımda nə dərəcədə toxunursunuz ki, elə də mən ona saatlarla danışmaq istəyirəm. Yəni <laughs> <Yani, gülüyor> biz ümumiyyətlə <bir> çox ölkələrdə 20 dəqiqə vaxtımız var, <laughs> buyurun. <laughs> yəni çox ölkələrdə o məsələlər hətta qızlar üçün, oğlanlar üçün ayrılıb. Yəni tutalım ki, bizdə problem odur ki, belə bir yalnız bir müəssisə var. Yəni gəlin belə qeyd edək, adam öldürən də və bir kiçik oğurluq edən də eyni müəssisəyə gedir. Yəni öhdətən bir mobil telefon, yəni rol dedə oğurladı və ya başqası öldürdü bilirsən. Onlar eyni müəssisəyə Hı. gedir. 3 il, 4 il o bir yerdə qalacaq. O eyni cinayətçi ləhə. Kimin 10 ilidir, kimin 3üldü, hə. Demə bizə 10-dan yuxarı ola bilər məcəni cinayət qanunçusu və əsas problemlərdən bir odur ki, bizdə uşaqlar hesab edək ki, 16 yaşında aldı 4 il həbs cəzası və 5 il. Bu gedir 18 yaşa çatanda artıq uşaq müəssisəsini tərk etməlidir. Hara gedir? Böyüklər üçün nəzarətçi müəssisəyə, neçə illərin cinayətkarlıqlarına cinayət alamında insanlar yandır. Məsələn, bir çox ölkələrdə var ki, hətta uşaqlar 18 yaşla çatdıqda onlar böyüklər üçün mənsəyə göndərilmir. Onlar üçün ayrılaşdırılmış müəssisələr olur ki, onlar qalan cəzalarını orada çəkirlər. Yəni gedib-gəl -gedib daha yeni cinayət haqqında öyrənməsinə və təbii o siz dediniz də çox ağırlı məsələdir ki, uşaqlar gedir, kiçik cinayətlər törədən, ağır cinayət bir yerdə qalırlar, bir yerdə yaşayırlar və bir növ istər istəməz onun üçün adiləşir ki, mən tutum ömrümün bir neçə ilini adam öldürən insanla yaşanmışam. Sabah mən onu eləsəm də mənə nə olacaq? Yenə gedib orada yaşayacağam, ona yaxın bir yerdə. Bu elə nizamlanmış Biz də yəni, yəni biz də bir məscəddə hamısı bir yerdə yaşayır. Siz bu məsələ ilə bağlı maraqlanmısınızmı və ümumiyyətlə mənə maraqlıdır. Bax, kəsas çəkmə məsələlərində olan uşaqların reabilitasiya işləri necə gedir və orada onları tərbiyələndirmək, istlah olunma, yəni ümumiyyətlə təhsil, heç onun um, təhsili, yəni hər bir uşağa həm də bəlkə də orada təhsil almaqdır. Yəni orada da imkanı var, hüququ var ümumiyyətlə. Bu işlər necə nizamlanır? Təbii ki, onların hüquqları ə, baxmayaraq ki, onlar azadlıqdan məhrum olunurlar, amma bu hüquqları qalır, yəni təhsil almaq xüsusilə. Yəni bu dövrdə istərsə bu bir müddətdir. Amma bu müddətdən sonra həmin şəxslər istərsə cəmiyyətə atılacaqlar və ə, bu ə, bu zaman kəsi onlardan heç də bir çox şeyləri almalı deyil. Yəni bu baxımdan onların təhsil hüquqları təmin olunur və onlara belə deyək ki, ətraflı bir şəhrsəkgün informasiyası üçün yardım olunur. Amma hal-hazırda toxunduğumuz bir məqam, Nazir müəllimdə toxunduğu bir məqam çox ciddi bir məqamdır ki, müxtəlif belə deyək cinayətləri törədən şəxslərin bir yerdə ə, belə deyək ki, azadlıqdan məhrummaq cəzasını çəkmələri onların psixoloqiyalarına çox ciddi şəkildə təsir edir, mənfi təsir edir. Bu onlar... Niyə bunu hesablamır bizim qanunvericilikdə? Niyə? Niyə bu təklifi irəli sürən təklif, yoxdur? Təklif təbii ki, çoxdan irəli sürülür. Mən deyirəm bu hətta o BMT-nin məlum o təkliflə təhsələrində də yer alma məsələlərdən biri idi. Yalnız bu məsələlər bunla gedirik ki, artıq məhkəmə hüquq statları gedir və bayaq da qeyd etdim ki, yüvənəl ədliyyə ilə bağlı olan yəni, uşaq məhkəmələrinin yaradılması gələcəkdə hal-hazırda həmin o müəssisənin yerinin köçürülməsi bu nəzərdə tutulub ki, gələcəkdə belə olsun. Amma biz arzulayırıq ki, bu daha tez olsun. Çünki nə qədər gecikdikcə biz artıq bir daha tərbiyə oluna bilən uşağın həyatının problem çətinləşməsinə gətirib çıxarır. İkinci, burada bir məqam ətoxmalı sirdim ki, yəni artıq bu sir deyək ki, o hüquq pozuna gələn uşaqların böyük əksəriyyəti normal təsir ala bilməyən, ailədə zorakılığın üzləşən, ailə mühitini normal görə bilməyən uşaqlardır. Və onların da hesab edirəm ki, məsələn biz qarşıma məqsəd qoysaq ki, onların hamısının o müəssəələrdə təsirlidir, bu qeyri-mümkündür. Məsələn üç ölkələrdə bunun bir çıxış yolu var. Həmin uşaqların texniki peşə təhsilinə yönəldilməsi. Və onlar hesab edirlər ki, bu uşaqları biz oxutmaqla nə alim edəni, nə bir şey. Bunları yönəldirlər yaxşı dürgəyə, nə deməli digər insanlar ki, onlar tenin ki peşi təsirlədil demişəm hətta müəssisədən çıxandan sonra öz sosial problemlərini həll edə bilsin. Amma ya, açıq deyim ki bizdə də bu çətinlik və hətta sovet dövrü xatırlarsanızsa bütün müəssisələrə sifarişlər verilirdi dövlət tərəfindən ki hər hansı işlərin görülməsi. Hal-hazırda daha, səbətən, daha ucuz bir məhsul olar ki, nə ki, uşaqların əməyin istismarı olunmaq şərtiylə böyük məhsullar, çünki şirkətlər, qurumlar sifarişlə versin, hər hansı bir işləri o insanlar görsünə, bu ucuz başa gələr. Bax, ə, ə, qısa bir cavab verin. Keçmiş dövründə uşaqları məktəbdən çıxardıq, aparıb pambıq yığmağa. Çalın, bu uşaq əməyin istismarıdır? Çox böyük formada. Çox böyük formada, eləmi? Aydın də. Bəs mən istəyirəm indalazda siz uşaq alverinə toxunasaz. Uşaq alverib, bax bu çox önəmli bir yaralı bir məqamdır ə e, uşaq alverilə bağlı vəziyyət necədir? Ümumiyyətlə bu statistik göstərici necədir? E, Varma bu, bu kimi halların artımı müşahidə olunur, yoxsa azalması? Və eyni zamanda qısaca deyim ki, insan hüquqlarına qarşı qeyri-hökumət təşkilatları koordinatoriyam. 45-dən çox qeyri-hökumət. Bunu necə alaraq qəbul edirsiniz daha? Bu koalisada fəaliyyət göstərirəm. Açığı deyim ki, son dövrlər, yəni bizim araşdırmalarımız, informasiyalarımız uşaq alverilə bağlı informasiya yoxdur. Yəni açıq heç bir informasiyalar daxil olmayıb. Yəni və bu ola bilsin ki, deyirəm, hansısa və son dövrlərdə yəqin ki, xatırlanır, bu, yəni uşaqların orqanları ilə bağlı məsələm. Yəni rəsmi informasiya yoxdur, yəni onun üçün kimsə hərçə miqbatda deyir, hər dədə deyir. Yəni bizdə həmişə ən böyük problemlərdən biri odur ki, insanlar bir informasiyanı rəsmiləşdirməsinə heç vaxt var, bəzən maraqlı və ya nədənənsə çəkilirlər. Bəli, bəli. Bax, biz bunu niyə bunu sual verirəm? Çünki həqiqətən də belə suallar var ki, gəlirlər evə bir uşaq yoxa çıxır bir gün. Görürlər ki, uşaq gəlib evinə, əlində də pul. Salamu alayikum, gəlmişəm, mal var. Baxın, nədir? ə e, falan orqanını götürüblər uşağın Əlbəttə, elə də pulverlərləki əlaqə pulu da sənin. Yəni o informasiya açıqın, mən də mediadan eşitmişəm, amma yenə də hmm. deyirəm, onu rəsmi insan əgər bizə müraciət etsə, onun valideyni, qohumları kimsə biz də bir çünki bizim Daxili Şəhər Nazirliyində bu səhildə memorandumumuz da var. Əgər bizə müraciət edirsə, biz də dərhal müvafiq strukturlara məlumat verərik ki, bu məsələ var və sabah ən azı deyə bilərik ki, biz müraciət etəyəcəyik, nə etmədiklər. Hə? İnsanlar hə? maraqlı geyimlə hə? ifadəli informasiya vasitələrinə üz ötütülür bundan bağlı. Ondan sonra sizə bu hərsa da dövlət orqanlarının məhz o qanun bura çünki bunlar hər hansı halda məxfiliyin qorumasını təmin edilir ki, Olan, olan, qurban olaanın, qurban qurban insanlarındır. Yəni mən şəxsən tövsiyə edirəm, əgər kimsə dinləyirsə bizi, bu məsələnin informasıyası varsa, rəsmi məlumatı varsa, müraciət etsin və ondan sonra bizim işimizin effekti olacaq. Çünki əgər uşaqlarla qarşı baş verirsə, əgər baş verir hətta olsa belə Allah üzrə, yəni bu heç kim ondan sğortalanmir. Aydındır. Murad bizə zəyir. Murad axşamınız xeyir olsun. Axşamınız xeyir. Buyurun Murad. Uşaqları qoruya bilərikmi? Bu gün yəni nə deyim, sənayət tərəfindən səhər gələn baxığın günün kimlərdir başlıq uşaqlar, kiçik uşaqları. Mənə də gələcək bir də nə mənim fikrim var. Qanun sərtləşdirilməlidir. Valdeyin qanunu. Yəni burada uşağa mən uşaq da günah bilmirəm. Uşaq 10 yaşlı, 14 yaşı var, 13 yaşı var. Uşaq nə ilə mənalıdır? Uşaq gedir, psixiyatr şüur dolana bilmir. Uşağa yolbaş bayraqta qonaq da dedi. Qovurlar evdən. Ailə zorakçılığı, nə deyim, əsas məsələ məktəb və ailə. Mənim 1 nömrə fikrim budur. Uşaq məktəbə gedir onun ağrısı o mehəmmənin məsunu ki gəlməməyini. Əgər məktəb onu qeydin yazmırsa, başdan yox uşaq tələb eləməz. Sovetin vaxtında mən beləcə uşaq idim. Məktəbə getmədim də. Ay evinə adam gətirdi, polis çaskovu gətirdi. Uşaq hardadır? Niyə gəlmir dərsə? Aytdığınız çox maraqlı məqamlar idi. Bəlkə də doğrudan da bu sovet dövrünün bu metodlarından niyə istifadə eləməyək, ha? Yəni biz sizin də hörmətli dinləyicimizə qeyd elədi. Yəni biz hətta özümüz də yəni sovet dövrü bir gün adi məktəbdə balaca bir səhvimiz oldu. Bilmirdi ki, evdən çünki xəbər veriləcək. İndi o çətinlik problemi. Yani, Nə bə... vaxtan sovet dövrünün təhsilinin güclüylüyünə danışırlar. Bəlkə də bu mənada, bu mexanizmlərin yox. Yəni yəni sovet dövrü uşağa mənisi var, böyük çətinliklər var. Amma biz o ən azı birdən birə olanlarımızı qoruyub daha inkişaf etdirmək haqqında düşünməliyik. Yəni ki, yeni nəsə qurmağa çalışırıq. Məsələn uşaq əmənə qarşı əsas mübarizələrdən biridir ki, uşaqlar kiçik yaşlardan əli pul öyrəşirsə, bu onları gələcəkdə uşaqların gələcəkdə cinayət törətmə riski də artırır. Çünki 10-11 yaş uşaq pul qazanırsa və səmərəli xərclənmirsə, onun Yeticə pula etiraz, belə də ehtiyacı artır və etiraz yaranır ki, mən daha çox pul qazanım. Bu da onu nəyə gətirib çıxardır? Hüquq pozuncuna yol verir. Və artıq pula, hə, və ona görə də bütün dünyada pul, uşaq pul, əməyini hüquq pozuncuna aparan belə də bir gölün başlanğıcı kimi görülür və çalışırlar ki, uşaqlar kiçik yaşlarında təqdim verici deyir ki, o zaman bu uşaqların əldə etdiyi əmlak və pul üzərində sərancan vermədə valideynlərin qanuni nümayəndələrin iştirakı məsələsi. Və ona görə də məsəl edirəm ki, bax o, yaxşı qeyd olmasılardı ki, biz hətta uşaqlarımızı qorumalıyıq, çox kiçik yaşlardan pul qazanmaqdan işləməkdən, əməyin simarı olmasına və çünki onlar da gedib sonda hüquq pozuntusuna gətirib çıxarır. Gəlmişdən tələyə uşaqlar ən çox hardan pul qazanır Azərbaycanla? Azərbaycanda. Azərbaycanda. Hər halda onlar işləyirlər. Hər işləyirlər. Ən çox uşaq ə, uşaq əməyindən istifadə olunan yerlər hardadır? Müxtəlif yerə gəlir. Deməyənlər ki, bütün yəni Nə, həqiqətən bizim o təkrarlanan çatışmalardan başqa yeni gördüyümüz. <laughs> yəni avtobuslarda uşaqla çalışdıq. Biz nəqliyyat nazirinə K də məktub ya ya yazdık, nəqliyyat nazirinə. <laughs> yə, bir neçə avtobusda görmüşdük. Yəni açığı desəm, 2 gün sonra uşaqlar orada yığıldı. Həmin avtobuslarda da olmadı, amma başqa avtobuslarda var idi. Amma yani. bir reallıq ə? var ki, bu əvvəlki qədər geniş deyil. Əvvəllər konduktor, yəni uşaq konduktorları çox, həttən artıq. Yəni geniş idi, amma bu günləri biz ona bir o qədər də rast gəlmirik. Rast gəldikdə təbii ki, bu çox ürəy ağrıcıdır və tədbirlər görülür o öz yerində. Amma bir məqamı mən mütləq qeyd etmək istəyirəm, bu belə çünki ən asan pul qazanmağın yolu dilənçiliklə bağlıdır. Bir neçə uşaqla biz tamamilə yaxınlaşmışıq onlarla, maraqlanmışıq. Nəyə görəsən bu işlə məşğul olursan və onu biz ə, belə deyək ki, aparmaq istəmişik ki, lazım olan orqanlar ki, bu iş aradan qalsın. <laughs> Amma qatı şəkildə etiraz eləyir və biz onunla çox səmimi bir söhbətə girdi, dialoqa girdi. O bizə çox maraqlı bir şey açıqladı. Yəni əgər bir günə bu insan 20-30 manat qazanırsa dünyanın şirin. Qətiyyəti aylıq olaraq adi <laughs> adi bir insanın qazandığı puldan çox böyükdür. Və bu Aha. uşaq heç vaxt e, razı olmaz ki, küçədən bu üsuldən əl çəksin. Yəni bu üsuldan geri getsin. Çox marağım, digər yəni, burda görünür ki, cəmiyyətimizin də çox böyük günahı var. Razıyam. Bu dəqiqə yazırlar ki, uşaqların psixologiyasının pozulmasına səbəb xarici televiziyalardır. Yasablar 902. Məktəbdə uşaqdan pul yığılırsa, o pulu uşaq oğurluq edib gətirirsə, kim günahkardır? və alın yuxarı təhsil nazirliyi məktəbin şagirdin pulu pul rolursa və o uşaq oğurlayıb gətirib verirsə yəni burada hər hansı cinayətdə əgər bu hal baş versə hər bu günahkardır Yenə mənim onu xüsusi vurğulamaq istəyirəm ki, bax burada bir çox hallarda danışığın bir neçə məqamada toxunacağam. Bütün cəmi müxtəlif təbəqələrin hamısının günahı var. İstər valideynlə, istərsə təhsil müəssisəsində. Çünki əgər bir uşağı kiçik yaşlarından belə öyrədirsə, gətsin evdən, səsin bu uşağın tərbiyəsində. Adı məsələn bir misal gəlin götürək, kiçik yaş uşaqlarına məsələn bir hüquq pozuntu var. Uşaq maşını qabaqda oturamamalıdır təkcə. İnsanlar gedir, uşaq bu qayğı görəndə əyiləşə aşağı, səni kimsə görməz. Uşağa nədir? Kiçik yaşlarından öyrədirik ki, hansı pis əməl. Aydındır. Hə, hə. Bax elə yerə gəlmişkən e Polis və ya təhlükəsizlik xidməti orqanlarının uşaqlarla münasibəti. Bax siz polis vurğuladınız. Mən istəyirəm bunu e, Qabardaq, yəni necədir? Çobut, çobutluq e, nümayiş olunurmu uşaqlara? Yəni, mən olunmalı. sırf uşaqlarla bağlı məsələdə deyə bilərəm ki, təbiqət hə, uşaqlar son, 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 son dövrlər son bir 3 ili biz ə, çox sıx işləyirik polislərlə. Bizim Bakının Ermanov nizamı xətarı ilə polisdə də o polis öhtaqlarımız yaradılıb. Azərbaycanın ilk dəfə bir nümunədir. Yəni açıq deyim ki, son dövrlər polislərin uşaqlarla davranışda böyük irəliləyişlər var. Məlumdur,ən yəni, uşaqlarla bağlı qayğıkeçlik, qayğıkeçlik münasibəti, o problemlərin həllinə, birgə əməkdaşlıq, yəni hətta biz mütəhəmməd olaraq böyük bir təradəd ekspertlə dəvət edirik müstəntiqlər üçün, polis əməkdaşları üçün çox tez-tez təlimlər keçiririk və eyni zamanda müxtəlif imkan olduqca onları təcrübə kurslarına gedir. Yəni birəlləyiş var. Əvvəlkilərə nisbətən açıq deyim ki, irəliləyiş var. Rəy yazılar salam, uşağa uşaq pulu verilmir, ona görə də işləyir. <laughs> <laughs> Uşaqa, uşaq veririm, uşaq pula verilmir, müəllim. Uşaq pula analıq e, analılara bildirir ki, hər halda bu e, təzəm, necə deyim? Roma yazır ki, belə problemlər konkret olaraq həll olunmursa, necə bilirsiniz, çürük bir cəmiyyətə doğru getmirikmi? Uşaqlar günahxəyir deyil, günahkar deyil, amma onlar bizim gələcəyimizdir, e, soruşur Roma. Yox, biz hələ bu məsələdə problemlərin həlli yollarından danışırıq. E, bu uşaq hüquqları klinikası yeyir hökumət təşkilatı. Elə deyilmi? Bu proqram, belə xüsusi UNICEF, ATƏT, Böyük Britaniya səfiri Ambuça danışır. Sizə e, sizin kimi bax bu tipli Hı. qurumlar var Azərbaycanda. Neçə dənə var? Sərt bir yeyənə bizə hüquq pozulmuş uşaqların işlənən yeyənə məscis bizik. Ürəstəcə bu ağzdır. Elə deyilmi? Əlbəttə ağzdır. Kifayət etmir. Uşaq parlamentdəki təbiq bu, bu bir layihədir, sırf, sadəcə olaraq. Hətta da bununla bağlı kifayət ki də biz qanunvericilikdəki boşluqlardan da danışdıq və bu mexanizmlərin e, tam hazır olmamasından da danışdıq. Bunlara ehtiyac var. Biz də bunu deyirik. Amma bunu biz əli bilməli məsələ bunlardır. Biz bunu sadəcə qabardırıq. Seyyar Zəyəvrop, salaməleykum Seyyar. Axşamınız xeyir. Buyurun Seyyar, uşaqları qoruya bilərikmi? Tolbay, minnətdarım bildirirəm, bu gözəl mövcud olmusunuz. Qonaqlarınızı salamlayıram. Mən ola biz təklifmi deyim, yəni nə isə ürəyimdə olan fikirlərimi sizə bildirim sizə. Tol Tol mənim bu uşaqlar ki, təkər qaraldan da var, nə bilmirsən, səhəfə gedib o müvəqqəti maşında yanaşı tezgərlər orada, yəni maşını gözləyirlər, on qə피 20 qə피 pul alanlar da var müşərləri başladı ki də o paltarlar olduqları nə ilə basdır, necə yatırdıqlar olacaq haqqında məsələ. Və Fürs avtobusu pul yığıan uşaqlar. Onu ola bilərmi ki müvafiq orqan var da indi polis var filan. Bu uşaqları aparıb 1-2 gün <laughs> <Aydın> bir <laughs> saxlama yerə saxlayardlar. Valideyn də bilərdi ki bu uşaq bu işlə məşğulanda buna imkan vermirlər. Aydın oldu. Yəni siz sırf burada polisiniz. Yəni görürsən ki işləyir, uşağı götürsən, yani, sonra da valideynini xəbər de elərsən, eləmi? Qradan insanın onun bir qorxan yeri var da bu polis orqanıdır da. Mənim məsələn məndə valideynim, mənim uşağım məktəb ev olur. Yox, sizcə bu uşaq gedibsə, mi? o işi görürsə, e, burada iki məqam var. Ya e, valideynini xəbərsiz eləyir. E, ya da ki, elə bil ki, lap desəm də valideynin valideynin düzü işləsəndə. Yəni siz e, deyirsiz ki, polis gedib valideyninə gedib desə, nəsə burada ha. müsbət rol oynaya bilər. Uşaq yoxsa elə kim? Yəni ümumiyyətlə də bu məsələnin problemi e, problemin həlli yolu baxımından. İndi biz bunu nazir e, bəylə müzakirə edərik. Təşəkkür edirəm sizə. Görə aydın oldu. Hı -hı. Yəni tipik kimsadır. Və aydın oldu ki, dəyərli. Yəni burada bir neçə nüans var. Birinciləyin dediniz kimi, yəni, valideynin məlumatı varsa, uşaq gedir, işləyirsə, dilənirsə, burada valideynin məsuliyyəti yaranır. Yenə yəni, də mə valideynin hüququna məhrəmət etmədi, məsullaşdırmadı bu bir. İkinci gəlir. Amma burada da 14-18 yaş dövrü vardı. Yəni 14 yaşdan yuxarı. Yox, əgər birinci va valideyn ki? əgər uşaq dərsdən qaşırsa, valideyni burada rolu varsa, bizdə indi faktlar hə. var ki, valideyn məcbur edir ki, gedib pul qazanmasın. Bu artıq uşaq əmənin simanı, valideynin valideyn hüququna məhrmət etməsini şərat edən səbəbdir. Ata oturur evdə, qəhrəman kimi dırnaq arası uşağa deyir ki, get pul qazan. Hı -hı. Yəni burada artıq valideynin məsuliyyəti yaranır. İkinci bir məsəl, əgər bəzi hallar var ki, ailə uşaq deyir ki, ailənin ehtiyacı var, gedirəm işləməyə biz ailə xəstənanəsi var. Deyirik ki, burada nə edirlər? Xidmətlər, o sosial xidmətlər işə düşməlidir xarici də olduğu kimi. Ailən ananın ehtiyacı var. Nədir ehtiyacı? İş ehtiyacı, dərman ehtiyacı. Bunun həllinə çalışıb ki, uşaq işləməsin. Və yaxud uşaq niyə küçədə har hansı bir əməldədir? Siz dediniz kimi ola bilər ki, valideyn icazəsi olmadan gəlir. Onda bu uşaqlar haqqında qərar görülməlidir. Bizdə hal-hazırda indi dinləyici dedi ki, polislə bağlı. Polisin elə bir ixtiyarı yoxdur ki, uşaqlar haqqında məsələyə gəlir. Qanunverici buna imkan vermir. Yalnız məhkəmə. Yəni polisin elə bir imkanı yoxdu ki və səlahiyyəti yoxdu ki müraciət edə bilmə. Mən, mən sizə verirsiniz polisə bu. Biz əvvəllər Sovet dövründə məsəl o yerləşmişkən, məsəl indi biz nə təklif edirik? Yəni biz artıq qapallıqdan daha çox o, sosial xidmətlər bu gün bütün dünyada artıq bu qəbul olunmuş uğurlu bir effektdir ki, gündəlik bir reabilitasiya mərkəzi olmalıdı. Yəni uşaqlar varsa gətirilməli də ora. 10 gün qalacaqsan burada. 10 gündə o ona həmi Məcburi qaydan, olmalı, məcbur qərar, iş baro məndə. Amma məcburi qərar, hər hansı xidmətlərin qərarıdır. Orsaq orada bir növ reabilitasiya olunurlar. Onun öyrənilə bilər səbəb tapılır. Bizdə Problem odur ki, biz nəticəyə ilə mübarizə aparırıq. Bu gün problemimizi soruşub ondan problemdən çıxış yolu tapırıq. Bəli, biz nəticə biz hal-hazırda biz nə edirik? Biz nəticəyə ilə mübarizə. Bu gün bizim bütün fəaliyyətimiz, yəni dövlət qurğularının bir çoxu, hamımızın nəticə fəaliyyətimiz nəticəyə yönəlir. Ki, bu niyə baş verdi? Bu uşaq bu biz səbəbi öyrənmirik. Səbəb, yəni biz, bütün dünya səbəbi olur. öyrənir ki, mən səbəb gətirib nəticəyə çıxardığımızdan. Yəni biz ona görə o uşağın problem elmişik, biz səbəbi öyrənməliyik. Doğrudan da bəlkə bunun anasına ehtiyacı var. Doğrudan da bəlkə bunun atası belə deyə nar komandır ya üzü başqadır. Yəni ya, yəni bu nəzarət yoxsa uşaq uşaq gedir, bu gün küçədə yatır. Səhv etdim biz. Mən dedim ki, ailələr var ki, onların demək olar ki, heç bir təcrid yoxdur. Valideynlər gəlir, uşaq gecələrin, həftələrin evə gəlmir. İnternet qruplarında mobil telefonla vaqorun pornografik görüntülər, yəni bütün hansı ki bu uşaqların belə götürəndə elə bir ehtacı yoxdur, qidalanma var, yaşayış yeri var, sadəcə valideyn nəzarəti yoxdur ki, ata öz kəfində belə dey, ana öz kəfində, yəni uşağa bir o uşaq da bir gün, iki gün artıq zaman-zaman cəmiyyət üçün yararsız bir insana çevirir. Çünki bizim övladlarımız da, sizin hamınızın övladları sabah küçədə də onlarla rastlaşacaq, o məktəbdə də onlarla oxuyacaq, bir yerdə tərbiyə alacaqlar. Yəni Bir növ onları özümüzdə məvfearəşdirəm ki, əslində uşaqlar hamımızın problemi hesab etməli, çünki onlar hamımızın problemidir ki, o zorakılığa məruz qalanda, bu gün gənc qızlar olur ki, 14-15 yaşında zorakılığa məruz qalarlar, bu gün oğlanlar, əmək ismar olan insanlar, hüquq pozuntusundan yol verən uşaqlar, onlar artıq bir dəfə müəssisəyə düşsə, onlar həbsxana qorxusu deyilən bir anlayışı itirirlər. Mm -hmm. Yəni biz hamımızın gedirik bəzən o müəssəselərə, istərsəməz bizə bir hüquqçu, bir hüquq, hüquq müdafiəsi kimi, bəzən onun belə də həmin istəyirsən ki, bu həbsxanaya bu insan çölə gedir, neçə il orada yaşayandan sonra bir növ onu itirir. Ə, məsələn artı məsələn son dövrlər düzdür müəyyən islahatlar gəlir ki, onların cəmiyyətə adaptasiyası, məhkəmə bu məsələlərla cəmiyyətin əlaqəsi amma budur faydalıdır. Yəni əsas qorumalı ki, uşaq ora düşməsin. O çıxandan sonra sabah cinayətə çevrilir. Çox sağ olun. Minnətdaram. Hörmətli qonaqlarım, hörmətli dinləyicilər, Uşaq Parlamentinin sədri Tahir Əliyev idi bizim qonağımız və Uşaq Hüquqları Klinikasının rəhbəri Nasir Quliyev. Biz bu gün səbəblərdən danışdıq amma səbəbləri ona görə danışdıq ki, o səbəbləri araşdıraq və problemlərdən çıxış yolları barəsində düşünək. Hər bir kəsin bir vətəndaş olaraq borcu idi ki, mənada bacardığı qədər ə, uşaqları qorusun, uşaqları müdafiə etsin, uşaqların problemlərindən çıxış yolu ə, göstərib onlara və onlara kömək eləsin. Onlara qayğı ilə yanarsan. Uşaqlar axı gələcəyimizdir dostlar, hörmətli izərlər. Onların hər zaman qayğıya ehtiyacı var. Sizə təوفيق etsin. Soydu toquşumuz bitir. Ə, bu qədər bir həftə sonra görüşənədək, hələlik.